gör. Gezem gördün. Taksi şoförüne yük vermişim, pul vermişim, göndermişim. Onun bana ne yapıyor? Mikrofonu. Ex seref dedi yok yok demeli yok. Ex serefe fikir mevzi önemli değil. Mikrofona. Ex serefe dediği fikir mevzi önemli değil. Sana ne aksakal hesap edip aksakala inandın da. Niye de yok. Niye de yok? Niye de yok? Diyorsan ben haksızım çıkmışam buraya. Beli. Alnım açık olmasaydı buraya çıkmazdı. Başa düştüm. Söhbet alnı açık alnı karadan lekeden arttan gitmiyor söhbet. Ex terefin fikri mevzu önemlidir. Her ekspertin öz şahsi fikri var. Benim öz fikrim var. Semai Xam öz fikrini diyebilir. İlhabe Xam öz fikrini diyebilir. Değerli vekil. Öz sözünü diyebilir. Mehman Mellim. Beli. Mehman Mellim. Elman Mellim. Değerli vekilimiz. Ruslan Mellim. Döne döne özür istedim. Ruslan Mellim. Ve Tilşah alimimiz de. Aparıcının da öz fikir olabilir. Mellim bir tane söz diyeyim de koy. Siz de mağam kaynatam gibi diyorsan benden prinsip aparırsınız. Açık diye. Ben seni harada görürüm. Açık diye de. Yok, senin kaynatan benim yakın kohumumdur. Ben bilmirim. Düz demirəmsa dinə düz demirsən. Düz demirəmsa dinə düz demirsən. Benim canım sonrasında büyük hürmetim var. Man, o kişi de canım torunlarının nümayəndəsidir. Mən bayaq istedim axı. Dedim ki, mənim de 48 yaşım var. Özümə qədər bilirəm. Toxumum mellimdir polis yani. Özümə qədər bilirəm deyirəm. Arkadaş, təkidə polis neyə deyirsən? Ada ümumiyyətlə deyirəm, vabşi. Ha, beni polisdən qorxusursan. Ada yox, anlayılamazsın. Ha, beni nə təkidə polis deyirsən? Yəni, sabadlı toxum. Söhbət ondan gelir. Sen elə polis bir tane Azərbaycanda polis var. Demirsən jurnalistəm. Demirsən. Səni burada hem dövlət 30 ilsə kömələdim də gəlmişəm sənin ayağı var. Kömələdi qardaşım. Sən həqiqətləri söylə mən kömək eləyim desən. Axsaqqala dinlə. Axsaqqala dinlə. Hani 300 manat? Hani 100 manat? Gəl deyə. Ağazan dayı. O öz sözlərini dinlə. Sən dinlə. Amir müəllim ona desən bacara bilmir siz deyin. Niyə bacarmır amma? Niyə bacarmır ki? Ümumiyyətlə deyirəm. Mən kimə mane məni dəvət eləsə burada oturam. Sən ay ağaçdan bəyəm deyinəndə. Ay qardaş, mən əksər dəstəkləyirəm qurtardı. Qardaş, əksər bəy soruşa. Ay ay